Efendim, Şahin kardeş başta olmakla eşk olsun onlara. Hemşe biz onları ekranlarda görürük ve sevirik onları. Çok sağ olsunlar. Bilirsiniz nətədir? Rüzgar Arif'in yegane gözünün ağı qarası bir oğludur. Rüzgarın bütün varı, dövləti, yox, o indi bugünkü toy məclisində. Yəni, həm də o cümlədən bu toy məclisi için deyirəm. Məni düz başa düşür. Və bu müştuluq, kimin müştuluğu nəməri varsa, hamısı rüzgar üçündür. Amma, vay o gündən ki, çox olasam. Mən üzr istəyirəm məclisdən, biz 5 qardaş idik. Burada var məni tanıyan. 5 qardaş gəlmişik dünyaya, Hacı Yaşar. Necə? Atam 46-cı ildə Böyük Vətən müharibəsindən sonra kolxoz sədri işləyib. Atam kolxoz sədri işləyə, böyük qardaşım dünyaya gələndə MSS-ə qaçıb gəlib deyir ki, ay əlsi var ki, oğlun dünyaya gəlib müştuluq verir. O vaxt rus pulundan çıxartıb 25 manat verib. Üstündən bir il keçəndən sonra ikinci qardaşım dünyaya gəlib. Yenə MSS-ə gəlib deyir ki, müştuluq ver dünyaya, oğlun gəlib. Atam yenə 25 manat rus pulu verib. O vaxt 25 manatdan 10-11 almaq olardı. Üçüncü qardaşım dünyaya gələndə yenə MSS-ə qaçıb gəlib deyək ki, ay əlsi var ki, üçüncü oğlun dünyaya gəlib, 1.25-likdə onu da verib. Dördüncü qardaşım dünyaya gələndə bir də müştuluq üçün gəliblər, çıxartıb 25 manat verib. Amma atamı işdən çıxardıblar. Olub adi adam fəhlə. Mən dünyaya gəlmişəm. MSS-ə qaça-qaça gəlib deyək ki, əlsi var ki, dünyaya övladın gəlib, oğlun gəlib, müştuluq verib, kişi tərpənməyib. Bir də deyib ki, aç, dünyaya oğlun gəlib, müştuluq verir. Atam da qayıdıb ki, az, bilirsən nə var, üzr istəyirəm mən. Bu köpək oğlu mən kolxoz sədri olanda gəliydi, onun üçün bir şey veriydim. Mən dünyaya müştuluqsuz gəlmişəm, qardaş. Ancaq bir şey var ki, bu günlərim, inanın, bu böyük bir həqiqətdir ki, atama və anama müştuluq verilən oğlanları yox, müştuluqsuz oğlanları baxır. Bax, əsas məsələ olayım. Bugün... Bu gözəl məclisdə də, bu gözəl ziyafətdə də bilirəm ki, Arif qardaş üçün onun balaları müştuluqsuz da bu dünyanın ən böyük gözəlliyini bəxş edəcəklər. Eşq olsun bizim gözəl qardaşımız Arif qardaşa eləməz bu məclisə görə. Bu gözəlliyə görə, bu böyük ülviliyə görə, bu paçlığa görə, bu müqəddəsliyə görə. Və mən xarş edəcəm bizim gözəl dostumuz Cahangir Buraz Əhməd çəksin. İndi söz Cahangirindir, meydan Cahangirindir və qalan təqdimatların hamısını Cahangirin məsuliyyətindədir. Xaç edəm Cahangir, buyursun əzim. Meydan sənəndir. Çox sağ olun. Allah canım sağ olasın. Əvvəla mənim borcum deyil. Bu meclisə qardaşıma qardaşlıq eləyim. İndi isə icazə versəyiniz, mən də bir söz deyərdim. Mən sözümü qutarandan sonra Allahın köməyinə şahiləmizi dəvət edəcəm məclisə. Bizim Mahir qardaşımızın da öz sözü var, müxənnəsi var bizim beyimizə, yəni Ərmağan eləməyə. Ondan sonra qardaşlarımız Aydan, Yüqar, hamısı burada deyil, sizin də gəlib çıxacaq, nə halə olsa. Bir söz deyim, siz də qulaq açın da. Bir öd nəsiyyət kimi, bir musiqi ilə kömək elə mənə. Məşədi. Bir nəsiyyət edirəm hər bir cavanə, vacibdir insana namusla qeyrət. Dövlətlə baxmayın şöhrətə şana, ən böyük şöhrətdir yaxşılıq hörmət. Əvvəla anaya elə hörməti, sonra da atadan al məsləhəti. Anadır yatmayan çəkən zilləti, atanın borcunu dolansın külfət. Bir parça çörəyi tapmaq üçün sən qoy rahat yatmasın bu sağlam bədən, çalışsın vuruşsun, qoy yansın düşmən, bilsin ki dünyada nədir əziyyət. Anadır körpüyə oxuyan lay lay, anadır süfriyə ən neymətli pay. Nə əmi, nə ata, nə də ki, day-day ana tək körpüyə çəkməyib zəhmət. Deyir, hərçənd ki, unutma, atadır dayaq, atadır evlada sönməyən çıraq. Əgər ailədə pis olsa uşaq, deyərlər atadan qalıb bu ibrət.
yadigar kalıbdır bu el obadan, kalıbdır bu gayret dede babadan, bizi de yaradıb da o vaxt yaradan, nesilden nesile gelir bu söhbet. Yalandan danışıp ya da ki gülmek, yaxşıdır yıxılıb bir yolluq ölmek. Cahangir dünyanın işini bilmek. İnşallah, inşallah o bizə qismət, Allah Teala qismət eləsin bizə. Allah sizi cansağ eləsin. Doğrudan da bunun qismətdir ki, belə bir gözəl rüzgarın məclisində bu qədər sənətkar, bu qədər söz deyən, bu qədər insanlar iştirak edir. Hamımızın Allah cansağ eləsin, gələn ayaqlarımız ağrımasın. Mahir qardaşımız buyursun məclisə, öz qəşəyi müxənnəsi ilə Mahir bizim qəzəl aləmində tanınmış sənətkarlardan biridir. Yaxşı qəzəlləri, müxənnəsləri var. İndi onu eşidir. Buyur Mahir, xoş gəlmişsən. Çox sağ ol Cahangir, söz verdiyinizə görə. Mən də bütün arzulara, bütün istəklərə qoşuluram. Bizim balaca beynimizi təbrik edirəm. Onun atasında göz aydınlığı və Mahir qardaşınızə ki, bugün bura bu gözəl qardaşların, dostların cəmləyib. Biz də özümüzə necə deyərlər, bir borc bilib məclisdə iştirak edirik. Mən çıxışıma qədər də burada gözəl şairlərimiz də söz dedilər, gözəl dərvişlərimiz də, nəsib qardaşımız, Aqil qardaşımız, Əci Yaşar. Həni biz tez-tez məclislərdə görüşürük. Hüseynin sesi bizim Azərbaycanın hər bir yerində gəlir, fəxrlə dinlənilir. Həni bunların hamısını bir-bir qeyd eləməyə, mənə biləmə ehtiyac yoxdur. Həmişə belə gözəl məclislərdə olar. İndi bir ağa düzdür, bizim meyxanada iki dəstəyə böldürlər. Biz hələ hamımız bir dəstəyik. Prosta vaxtı ilə hər kəsin öz məqamını söz çatanda sözünü deyəcək inşallah. Məclisimiz də davam edəcək. Sizin icazənizlə buyurun, qulaq olsun. Sən məni xəlq eyləyən bu cismi canın sahibi. Sən məni xəlq eyləyən bu cismi canın sahibi. Sən bütün aləmlərin Rəbbi, cəhanın sahibi. Sən hər an qəlblərdəki sirri nihanın sahibi. Tək sənin hökmü rəvanındır hər anın sahibi. Nə ola yetsin dağda ya Rəbbim zamanın sahibi. Sən xəlayiq içrətək insanı etdin mötəbər. Hikməti Qur'an ilə verdin qeyblərdən xəbər. Ərşə qalxıb ahlər, yoxdur ədalətdən əsər. Əl açıb aşıqların səndən dilər şam-ı səhər. Nə ola yetsin dağda ya Rəbbim zamanın sahibi. Ah çəksən cəm olar məzlumlər fəryadımə. Kimsə imdad eyləməz gəl ki dili naşadımə. Kim bu görkəmdə görə məcnun söylər adımə. Heç ümidim qalmamış olsun yetən imdadımə. Nə ola yetsin dağda ya Rəbbim zamanın sahibi. Qudrətündən eylədün sən hər nəbiyyə bir əta. Həzrəti Musaya sehri, ləhni Davuda səda. Ləm yəlitsən sən və ləm yulətsən ey paci xuda. Qeyri imdad eyləməz dərd əhlinə səndən səva. Nə ola yetsin dağda ya Rəbbim zamanın sahibi. Mahira aləmdə qəmdən qeyri varım yox mənim. Mahira aləmdə qəmdən qeyri varım yox mənim. Eşki səhrasında indi dəstiyarım yox mənim. Faili muxtaram amma ixtiyarım yox mənim. Bu xəraba mülküdə bir qəmçarım yox mənim. Nə ola yetsin dağda ya Rəbbim zamanın sahibi. Nə ola yetsin dağda ya Rəbbim zamanın sahibi. Çox sağ olun. Çox minnətdarlığımı bildirirəm. Və Cahangirin buyurduğuna əsasən mən bura aydınım.